Dəyərli dostlarım, dəyərli izləyicilərim, hər vaxtınız xeyirli olsun. Zabrat Məhəmmədi yolu. Yola 70 metr məsafədə 6 otaq, 2 mərtəbə, 4 sotda kupçalı. Əsas məsələ kupçalı. Evinin torpağının kupçası olan həyət evimiz satışa çıxıb. Kanalizasiya mərkəzidir. Dediyim kimi yola yaxın. Səliqəli ev eşikdir. Qiyməti 230 min AZN. Təbii ki, başlanğıc qiymətdir real alıcılara. Qəşəng də endirimlər olunacaqdır. Evin hər bir tərəfinə fırlanmaq olur. Həyətində sanitar qovşağı var, kombisi qoşulu vəziyyətdədir. Hal-hazırda. Ətrafı hamısı gözəl göyçək ev eşiklərdir. Daxil olduq evin içərisinə. Daxil olduq evin içərisinə. Mətbəx, geniş qonaq otağı. Və aşağıda bir yataq otağı. Kamera sistemi, internet sistemi qoşulu vəziyyətdədir. Sanitar qovşağı, hamam tualet ayrı-ayrılıqda. Qalxacaq ikinci mərtəbəyə. Birinci mərtəbə girişi istif oldu. Qalxdıq ikinci mərtəbəyə. İkinci mərtəbədə 4 yataq otağı var. Qiymət 230 mindən başlayır. Təbii ki, endirimlər də öz sözünü deyəcək.